Dostlar, deməli 2-3 gündən öncə mən Azərfilm kanalı olaraq Azərbaycanda sahibsiz itlər problemli rayonlarda gündəmə gətirəndən sonra Azərbaycan parlamentində it məsələsi gündəmə gətirildi. Tətər məsələsi yoxa, it məsələsi. Sovet dövründən biz görürdük ki, sanitariya epidemioloji dezinfeksiya işləri aparırdı, evləri gəlirdilər, için, çölün, bağları, hər yanı dezinfeksiya edirdilər. İndi nəinki rayonlarda, rayon mərkəzlərində, Bakı şəhərin özündə də şəxsən bizim yaşadığımız ərazidə də malariyanın ağzıqanad əlindən dolanmaq olmur, dayanmaq olmur. Nə gecə var, nə gündüz var. Hətta əvvəllər bəzi rayonlarda ancaq günəş batandan sonra çıxardı. Yəni indi günə o qədər çoxalıblar ki, gün vaxtı da cəmaata zülüm edirlər. Mən xahiş edirəm, bu əhalinin sağlamına ciddi ziyandır. Malariya yarada bilər tərzən, bunun kökü Sovet dövründə kəsilib. O sanitari epidemioloji xidmətə diqqət etmək lazımdır. İkinci bir məsələ, deməli, bütün, misal üçün, mənim yaşadığım Axsu və İsmayıllı şəhərində bu uşaqlar məktəblərə, bağçalara gedə bilmirlər bu küçəklərin əlindən. Böyüklər hərəkət eləyə bilmirlər. İt məsələsi, tətər məsələsi yox. Gələn səhərə qalsın. Sabah saat 20:00-da görüşmək ümidi ilə sağlıqla qalın.